birinci siniflərin qəbul prosesi davam edir. Tədrisi digər dildə aparılan bölmələr üzrə uşaqların birinci sinifə qəbulu üçün müsahibələr keçirilir. Uşaqların şifahi nitq bacarıqları 5 meyar üzrə qiymətləndirilir. İndividual yanaşırıq. Bizdə burada xüsusi meyarlar var. Biz o meyarlara uyğun, yəni suallar veririk. Uşaqların yəni anlamasın, danışmaqlığın, yəni nitqinə fikir veririk. Uşaq fikrini sərbəst ifadə edə bilir, yoxsa yox, rus dilində. Fikrə münasibətin bildirir. Bəzi meyarlar var. Ünsiyyət zamanı əsas növbədə fikir veririk ki, uşaq tam sərbəst. Özü haqqında məlumat, ailəsi haqqında məlumat rus dilində əgər vermək istəyirsə müraciət edirik və onlar bizə razı olan meyarlar üzrə kriteriyalarımızı götürüb qiymətləndiririk. Təbii ki, həyəcanlanan, küsən, inciyən, danışmaq istəməyən uşaqlar da olur. Məsələn, bəzi balacalar valideynləri əllərindən tutmasa heç bir sual cavab vermək istəmir. Məhz belə uşaqlar üçün komissiyanın tərkibində həm də psixoloqlar var. Bundan başqa obyektivliyin və şəffaflığın tam təmin olması məqsədilə video çəkiliş aparılır. Bununla həm də proses Bakı Şəhər Təhsil İdarəsi tərəfindən diqqətlə izlənir. Müsahibələr Bakı şəhərində 3 mərkəz olmaqla 12 komissiya tərəfindən həyata keçirilir. Komissiyalarda əsasən uşaqların şifahi nitq bacarıqları yoxlanılır. Bu müsahibə yazılma prosesi may ayının 31-nə qədər davam edəcək. Narazı qalan vətəndaşlarımız apellyasiya komissiyalarına müraciət edə bilərlər. Onu da deyim ki, bütün mərkəzlərdə komissiyalar video çəkilişlər vasitəsilə qeydə alınır ki, bu da şəffaflığın təmin olunması üçün kifayət qədər, belə deyim də, yararlıdır. Müsahibə mərhələsi bitdikdən sonra nəticəsi məqbul hesab edilən uşaqlar üçün həmin bölmə üzrə məktəb seçimi imkanı yaradılacaq. Nəticələri məqbul olmayan uşaqlar isə Azərbaycan bölməsi üzrə müraciət edə bilərlər. Birinci sinifə qəbul üçün keçirilən müsahibələr 9 iyuna kimi davam edəcək. Nilufər Səlim, İlxan Novruzov, Telesəhər.